Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ötən gecə Moskvada ermənilərlə azərbaycanlılar arasında kütləvi dava baş verib. Məlumata görə hadisə Lyublinskaya və Nijni Polye küçələrinin kəsişməsində qeydə alınıb. Ümumilikdə davada 30-a yaxın insan iştirak edib, hadisə yerinə Rosqvardiyanın əməkdaşları gəlib. Rusiya Daxili İşlər Nazirliyi Moskva üzrə baş idarəsinin mətbuat xidmətindən verilən məlumatda davadan sonra 13 nəfərin saxlanıldığı bildirilib. Kəsilmiş çiyin yarası olan iştirakçılardan birinin isə xəstəxanaya aparıldığı qeyd olunub. Xarici İşlər Nazirinin müavini Xələf Xələfovla Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfiri Earl Litzenberg arasında 23 iyulda keçirilən görüşdə müzakirə olunan məsələlərin detalları açıqlanıb. Görüşdə Xələf Xələfov ilk olaraq Ermənistanın Azərbaycan-Ermənistan sərhədində həyata keçirdiyi hərbi təxribatı ilə bağlı qarşı tərəfə məlumat verib. Nazir Mavini dünyanın müxtəlif ölkələrinin əsasən ermənilərin daha sıx məskunlaşdığı şəhərlərində Azərbaycanın diplomatik nümayəndəliklərinə və soydaşlarımıza qarşı hücum və təxribatlara əl atdığını diqqətə çatdırıb. Xələf Xələfov bildirib ki, belə təxribatlardan bir neçəsi məhz ABŞ-da həyata keçirilib. 21 iyulda Azərbaycanın Vaşinqtonda yerləşən səfirliyinin giriş darvazasına naməlum şəxslər tərəfindən üzərində Azərbaycan əleyhinə yazıları əks etdirən banner bağlanıb və erməni media mətbuat vasitələrində nümayiş etdirilib. Nazir müavini ermənilərin daha bir təxribat və hücum əməlinin Los Angeles şəhərində baş verdiyini deyib. O, erməni radikal qruplarının Azərbaycan Respublikasının Los Angeles şəhərindəki baş konsulluğunun yerləşdiyi binanı əhatəyə alaraq, Azərbaycana qarşı agresiv formada təxribatçı şüarlarla müşahidə olunan etiraz aksiyası keçirdiyini bildirib. Agresiv erməni nümayişçilərin baş konsulluğun önündə dinc aksiya keçirən və sadəcə onlardan qat-qat az olan Azərbaycan icması üzvlərinə hücum etdiyi və bir qadın olmaqla 7 nəfər azərbaycanlının müxtəlif dərəcəli bədən xəsarətləri aldığı qeyd olunub. Yazıçı millətvəkili Aqil Abbas açıqlaması zamanı yaxın zamanlarda torpaqlarımızı işğaldan azad edəcəyik deyə fikir səsləndirdi. Yəqin ki, uzağı gələn il torpaq məsələsini həll edərik deyə Aqil Abbas bu dəfə döyüşlərin yarımçıq qalmayacağına ümid etdiyini bildirdi. Stat: Erməniləri başa salacaq, başa düşən çıxıb gedəcək Yerevana, düşməyində məhv ediləcək. Qaldı ki, kim istəyər, Azərbaycan vətəndaşlığını qəbul edib yaşayar. Azərbaycanda görün nə qədər erməni yaşayır və onlara bir söz deyən varmı? Allaha şükür, hamısının da ərləri, oğlanları vəzifədədir. Statın sonu. ...86 ildən sonra Ayasofya yenidən məscid kimi möminlərin ixtiyarına verilib. Belə ki, bugün ilun 24-də məsciddə ilk cümə namazı qılındı. Namaza Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Koalisiya Ortağı Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli ilə yanaşı daha 1500 nəfər qatıldı. Qeyd edək ki, məsciddə giriş zamanı koronavirusa görə bütün qoruyucu tədbirlər də görüldü. Belə ki, məscid muzeyin 17 yerində 736 tibb işçisi fəaliyyət göstərib. Habelə bir tibbi helikopter və 101 təcili tibbi yardım maşını cəlb edilib. Yunanistan mətbuatı söz növbəsində Ayasofyanın məscidə çevrilməsinin yasını saxlayır. Belə ki, Ayasofyada ilk namaz qılındığı üçün Yunanistanda kilsələrin qarşısındakı bayraqlar yarıya qədər endirilib. Yunanlar üçün bugünün qara gün olduğu bildirilib. Qeyd edək ki, bundan öncə Yunanistanda kilsələrin matəm zəngi çalacağı elan olunmuşdu. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.